Düşünürüm ki maraqlı oyun alındı və ən başçası Allah'ın izniyle qələbə əldə elədik, 3 xal qazandı, hansı ki çox vacib idi bu arada bu 3 xal. Və Bakı deyirdim ki çox yaxşı başladı ilk hissəyə, biraz haradasa bəzi episodlarda belə deyək məğlub olduq oyunun əvvəlində, amma get-gedə düşünürüm ki oyunu ələ ala bildik və sürətli hücumların sayəsində deyirdim ki yaxşı qollar vurduq və belə ümumən düşünürəm ki get-gedə hər bir oyun daha da sürətlənir, bu sevindirici haldır. Oyunda ümumiyyətcə demək olar ki bu il daha çox fevral ayının əvvəlindən hansı çempionat ikinci dövrədən deyək oyunların sürəti aşağı düşmür, əksinə get-gedə daha da çoxalır və bu düşünürəm ki futbolçularda get-gedə daha da böyük məsuliyyət tələb eləyir. Çünki belə sürətli oyunlarda istərsiniz həmzədə ola bilər, həm hansısa bir çatışmazlıqlar ola bilər. Ona görə düşünürəm ki get-gedə futbolçuların hazırlığını biz daha da yaxşılaşdırmalıyıq və o cümlədən onların daha çox istirahətinə fikir verməliyik. Bu arada çox sıx bir qrafikə giririk, hansı ki ayın 23-nə kimi 5 oyunumuz var, hansı ki birini oynadıq. Belə bir qrafikə giririk, çalışmalıyıq ki oyuncularda hansısa bir balansı qoruyub saxlamağa. Amma belə düşünürəm ki Bakı layiqli rəqibdir, hansı ki bu il məncə Bakı komandasının məğlub etmədiyi rəqib olmayıb çempionatda və belə get-gedə çempionatımız, oyunlarımız daha da ağır, daha da gərgin keçəcək və düşünürəm ki mən Neftçili oyundan sonra demişdim ki hansı ki çempionat indi başlayır və həqiqətən indi başlayır və oyunlarımız daha da çətin və ağır olacaq. Buna görə bütün komandanı, kollektivini təbrik edirəm, hansı ki yaxşı oyun göstərdilər və sonraki mübarizə apardılar, hətta 4-0 irəlidə olsaq da və komandanda qol buraxmaq istəyi oldu, baxmayaraq ki 1-2 qol episodu verdik. Amma belə azarkeşlərimiz sonra kimi yaxşı bizim belə deyək bizi alqışladılar və istər istəməz məncə azarkeşlərimizə də elə sizlərin vasitəsilə bildirmək istəyirəm ki biraz bəzən istər istəməz hansısa xoşa gəlməz sözlər olur, həm Neftçi barəsində, hansısa bir rəqib barəsində. Belə məncə bunları aradan qaldırmaq lazımdır, çünki biz hamıya çalışmalı ki örnək olmağa, yəni idmanla hansısa bir prinsipləri ortaya qoymaq olmaz. Hər bir komanda, hər bir klub bizim azarkeşlik etdiyimiz klubdur, hər biri bizim çempionatda iştirak eləyir. Buna görə düşünürəm ki nə cür ki biz çalışırıq hər bir rəqibə hörmətlə yanaşmağa, azarkeşlərimiz də o cümlədən hörmətlə yanaşmalıdırlar. Bəli də ola bilər ki yəni azarkeş burada belə aqressiv olur, amma görüşəndə yəni bir-birinə daha yaxın olurlar. Amma məncə o ifadələri, bəzi ifadələri işlətməsələr daha yaxşıdır və düşünürəm ki belə daha doğru olar. Sadəcə öz komandasından olsunlar və biz onları çox istəyirik, onlar üçün oynayırıq, onlar üçün çalışırıq ki nəticə verməyə və bəzi sözləri məncə aradan qaldırmaq lazımdır və bu qədər. Yəni bizim öz komandamız var, öz işimiz var. Yəni, məncə mən eşitməmişəm ki bu 5 ildir, 6-cı ildir Qarabağdayım, hər il deyiblər ki Qarabağ çempion olacaq. 1-2 oyun qalib gəlirdim, deyirlər ki Qarabağı çempion eləyəcəklər. Eşitmədiyim vaxt olmuyor bunu. Buna görə yəni o fikirləri boş vermək lazımdır. Bizim işimiz yəni öz işimizlə məşğul olmaqdır və komandamızı tam hazırlamaqdır. Belə frazaları yəni bəlkə kiməsə maraq doğura bilər, amma bizim üçün, mənim üçün heç önəmli deyil və maraqlı deyil. Buna görə sadəcə bizim işimiz başımızı salıb işimizi görmək və futbolçularımızı hazırlayıb çalışmalıyıq ki düzgün oyun göstərməyə, düzgün futbol göstərməyə.